Trendler ve brandler. Öten evden baş kaldıran koronavirüs pandemiyası yeni trendler dikte etti. Bunlardan biri de değişmeye hazır olmaktı. Öten el gösterdi ki, ayakta kalmak için yeni şartlara, yeni şəraitə cəld adaptasiya olmaq lazımdı. Çevik tərpənmələr də az olmadı. Belə ki, Bangkok'taki restoranlardan biri məhz bu cür pandemiya dövründə yeni addımların atılmasının labüdlüyünü dərhal hiss edə bildiyi üçün etdiyi yeniliklə məşhurlaşdı. Bu restoranda qonaqları adət etdiyimiz stulların yerinə təyyarələrin birinci sinifindəki qoltuqlarda əyləşdirməyə başladılar. Menyu da təəccübləndirdi. Restoran adi yeməklər əvəzinə təyyarə göyərtəsindəki menyunu təklif etməyə başladı. İnsanlar təkcə uçuşlar üçün deyil, kinoteatrlar üçün də darıxırdılar. Vilnius Hava Limanı bunu nəzərə alaraq, Vilnius Beynəlxalq Film Festivalının iştirakçıları ilə birləşərək, hava limanının uçuş enməz olağını drive-in üslubunda, yəni avtomobildə seyr edilən kinoteatra çevirdi. Trendler ve brandler.